Salam, Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Yerevan İlham Əliyevin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının samitində iştirakına razılıq vermədi. D18 hərəkatının fəalı saxlandı. Qarabağ komitəsi Meriyanı məhkəməyə verəcək. Seymura məktub kampaniyasında yazılan məktublar jurnalistə çatdırılmadı. Bugün Azərbaycanda bayraq günü kimi qeyd olunur. Azərbaycan Prezidenti İlham Əliyevin 17 noyabr 2009-cu il tarixli sərəncamına əsasən bugün dövlət bayramları siyahısına daxil edilib. 9 noyabr Azərbaycanda bayraq günü kimi qeyd olunur. Azərbaycan Prezidenti İlham Əliyev 17 noyabr 2009-cu il tarixli sərəncamına əsasən bugün dövlət bayramları siyahısına daxil edilib. İlk dəfə 3 rəngli ayparalı və 8 güşəli bayraq 1918-ci il noyabrın 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən qəbul edilib. Bu bayraq 1918-ci il dekabrın 7-sində AXÇP parlamentinin açılışı zamanı qaldırılıb. Parlamentin ilk iclasında AXÇP Milli Şurasının sədri Məmməd Əmin Rəsulzadə bayrağı qəbul edərkən deyib, bir kərə yüksələn bayraq bir daha enməz. Azərbaycanın Sovet Rusiyası tərəfindən işğalından sonra dövlətçiliyin milli atributları məhv edilib. Üç rəngli bayraq növbəti dəfə 1988-ci ildə Bakıda Milli Demokratik Hərəkatın fəallarının mitingində qaldırılıb. 1990-cı il noyabrın 17-sində AXÇP-nin bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı, 1990-cı il noyabrın 29-unda isə Azərbaycan SSR-nin dövlət bayrağı kimi qəbul edilib. Bayrağın rəngləri göy, türkçülüyü, qırmızı, müasirliyi, yaşıl isə İslamı ifadə edir. Bəs görəsən, şəhər sakinləri bayrağımızın tarixindən nə bilirlər? Üstündəki rənglərin mənasının anlamını bilirlərmi? Dövlət bayrağının əcdər mənasını bilirsiniz? Yox, bilmirəm. Dövlət Allah prezidentimizin üstündə dursun, 100 yaşası. Bilmir, biz bayrağımız həmişə üstək olsun. Yox, bilmirəsiniz. Halit eləmək. Bilirsiniz? Danışa bilərsiniz bak. Deyim daha şəhər. Göydür. Mavidir, yəni mavi. Mavi türkçilik bildir. Qırmızı demokratiya, yaşıl da İslamdır. Göy qırmızı yaşıldır bizim bayrağımızın rəngi. Göy deməli yaşıl müstəqilliyimizdir. Müsəlmançılığımızı bildirir. Göy qırmızı vay indi gələndə oxumuşam özə. Bax telefonda da var paylaşmışam. O bilirəm ki göy qırmızı yaşıldan ibarətdir. Bir də 8 güşəli ayparlı ibarətdir. Yaşılı bilirəm müsəlmançılığı ibadət əhli olduğumu elə bilirəm. O bilsə bilmirəm. Müstəqillik, yaşıl türkçülük, mavi isə İslam. Dövlət bayrağının əcdərinin mənasını bilirsiniz? Çoxlardan soruşar sizə. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında Azərbaycan Prezidenti İlham Əliyevin qonaq qismində Astana samitinə dəvət edilməsi ideyası müzakirə olunub. Bu barədə Kommersant qəzetinə Kollektiv Təhlükəsizlik Şurasının noyabrın 8-də açılan iclasını hazırlayan iki mənbə bildirib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında Azərbaycan Prezidenti İlham Əliyevin qonaq qismində Astana samitinə dəvət edilməsi ideyası müzakirə olunub. Bu barədə Kommersant qəzetinə Kollektiv Təhlükəsizlik Şurasının noyabrın 8-də açılan iclasını hazırlayan iki mənbə bildirib. Qəzetin həmsöhbətlərinin sözlərinə görə ideya Qazaxıstan prezidenti Nazarbayeva aiddir. Belarus prezidenti Aleksandr Lukaşenko onu dəstəkləyib. Əliyev Astanaya səfər etməyə hazır idi, amma Ermənistan tərəfi buna qarşı çıxıb. Alyansa daxil olmayan ölkələrin başçıları Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı tədbirlərində təşkilatın bütün üzvləri razı olduğu təqdirdə iştirak edə bilirlər deyə qəzetin təşkilat üzvlərindən birinin nümayəndə heyətlə daxil olan yüksək vəzifəli həmsöhbəti bildirib. Əliyevin Astanaya dəvət edilməsi ideyasını şərh etmək xahişinə cavabında Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdalyan belə deyib, bizdə belə bir məlumat yoxdur.
Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına Ermənistan, Belarus, Qazaxıstan, Qırğızstan, Rusiya və Tacikistan daxildir. Son vaxtlar Bakı və Moskva nümayəndələri Azərbaycanın müşahidəçi qismində Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına qoşulmasının mümkünlüyü haqqında fikir bildiriblər. Amma Yerevan bu ideyanı kəskin şəkildə tənqid edərək bu təklifi bloklayacağını bəyan edib. D18 hərəkatının idarə heyətinin üzvü Zaur Rövşənli noyabrın 7-sində saxlanılıb. Noyabrın 8-sində o, Nizami rayon məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1 maddəsi ilə günahkar bilinərək 10 sutka inzibati həbsə məhkum edilib. D18 hərəkatının idarə heyətinin üzvü Zaur Rövşənli noyabrın 7-sində saxlanılıb. Noyabrın 8-də o, Nizami rayon məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1 maddəsi ilə təqsirkar bilinərək 10 sutka inzibati həbsə məhkum edilib. Bu barədə mətbuata D18 hərəkatının rəhbəri Ruslan İzzətli bildirib. Zaur Rövşənli noyabrın 7-sində Koroğlu metrosunun yaxınlığında saxlanılıb. Dövlət yol polisi bildirib ki, Zaur Rövşənli onun tələbinə tabi olmayıb. Zaur isə deyir ki, polis onu təhqir edib, məhkəməyə hal şahidləri gətirib və 10 sutka həbs qərarı çıxardılıb, deyə Ruslan İzzətli qeyd edib. O, məhkəmənin qərarının apellyasiya şikayəti verəcəyini bildirib. 5 il həbs cəzası alan Azadlıq qəzetinin siyasi şərhçisi Seymur Həziyə dəstək məqsədi ilə keçirilən Seymura məktub kampaniyası bir həftədir ki, başa çatıb. Bu barədə məlumatı jurnalistin həyat yoldaşı Nigar Həzi bildirib. O bildirib ki, kampaniyanın başa çatmasına baxmayaraq Seymur Həzi məktubları ala bilməyib. Seymura məktub kampaniyasında yazılan məktublar jurnalistə verilməyib. 5 il həbs cəzası alan Azadlıq qəzetinin siyasi şərhçisi Seymur Həziyə dəstək məqsədi ilə keçirilən Seymura məktub kampaniyası bir həftədir başa çatıb. Bu barədə məlumatı jurnalistin həyat yoldaşı Nigar Həzi deyib. O bildirib ki, kampaniyanın başa çatmasına baxmayaraq Seymur Həzi məktubları ala bilməyib. Kampaniya çərçivəsində 4 ildən çoxdur həbsdə olan jurnalistə 133 məktub göndərilib. Məktub yazanlar arasında Seymurun dostları, jurnalist həmkarları ilə yanaşı beynəlxalq təşkilatların nümayəndələri də olub. Ailə üzvləri məktubları Seymur Həzinin saxlandığı 17 saylı cəza çəkmə müəssisəsinə aparsa da, onları ünvanına çatdıra bilməyiblər. Müəssisənin əməkdaşları onlardan məktubları alıb. Nigar Həzi hesab edir ki, dəstək xarakterli şəxsə ancaq müsbət təsir göstərə biləcək məktubların ona çatmasına imkan verilməməsi qanunsuzluqdur. Öz növbəsində Penitensiar Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov bildirib ki, bu məsələdə heç bir qanuna zidd hal yoxdur. Çünki qanunvericilikdə də göstərilib ki, həbs yerlərinə daxil olan məktublar, nəşrlər və başqa yazılı mətnlər yoxlanılmalıdır. Stat. Mətnlərdən məhkumun davranışına, psixologiyasına mənfi təsir göstərə biləcək məlumatların olub-olmamasına baxılmalıdır. Yoxlanılır, heç bir problem yoxdursa çatdırılır, o bildirib. Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Komitəsinin noyabrın 8-i ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin Rusiya, Fransa və ABŞ-ın Azərbaycandakı səfirlikləri qarşısında keçirtmək istədiyi piketlərə razılıq verməyib. Aksiyalar təxirə salınıb. Qarabağ Komitəsinin sədri, müharibə veteranı İlham İsmail mətbuata açıqlamasında deyib ki, aksiyalarda beynəlxalq vasitəçilərin passiv mövqeyinə etiraz bildirmək nəzərdə tutulurdu. O, meriyanın piketlərə şərait yaratmaqdan imtinasının qanunsuz sayılması üçün məhkəməyə müraciət olunacağını vurğulayıb. Qarabağ Komitəsi meriyanı məhkəməyə verəcək. Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Komitəsinin noyabrın 8-i ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin Rusiya, Fransa və ABŞ-ın Azərbaycandakı səfirlikləri qarşısında keçirmək istədiyi piketlərə razılıq verməyib. Aksiyalar təxirə salınıb. Qarabağ Komitəsinin sədri müharibə veteranı İlham İsmail mətbuata açıqlamasında deyib ki, aksiyalarda beynəlxalq vasitəçilərin passiv mövqeyinə, təcavüzkar Ermənistana təzyiq göstərilməsinə etiraz bildirmək nəzərdə tutulurdu. O, meriyanın piketlərə şərait yaratmaqdan imtinasının qanunsuz sayılması üçün məhkəməyə müraciət olunacağını vurğulayıb.
Bir qrup ictimai siyasi xadimin yaratdığı Qarabağ Komitəsi sentyabrın 29-u Bakının Yasama rayonundakı İdman Sağlamlıq Kompleksinin stadionunda Azərbaycan torpaqlarının işğaldan azad edilməsi tələbi ilə aksiya keçirib. Analoji aksiya noyabrın 24-nə təyin olunub, amma Bakı Şəhər İcra Hakimiyyəti müraciəti mənfi cavab verib. İmtina məktubunda qeyd olunub ki, Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünün təmin olunması üçün ölkə daxilində və beynəlxalq miqyasda ciddi iş aparır. Qarabağ məsələsi ilə bağlı danışıqlar şəffaf aparılır, kivə təfsilatı ilə açıqlanır. Qeyd olunanlar nəzərə alınaraq 24 noyabr 2018-ci ilə planlaşdırdığınız mitingin keçirilməsi məqsədə uyğun hesab edilmir. Bu günə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.